Axşamınız xeyir olsun dostlar. Dostlar, bax bu gördüyünüz evlərdən bax bir dənə bax bu ev qalır. Bana sizə göstərirəm. Bax, görürsüz, yol asfalt. Baxın. Paket kupçalı evdir. Sənədi paket kupçadır. Yerləşmə yeri çox gözəl yerdədir. Video sona qədər baxın. Bütün məlumatları sizə verəcəm dostlar. Ya Allah. Baxın dostlar. Qapımı bağlayayım. Baxın. Yerdən kürsülüdür. Qoşa daşdan tikilib. Həyəti də gördüyünüz kimi genişdir, rahatdır, balkonludur. Padvanı keçmək üçün buradan yer saxlanılır. Evin arxasına keçmək üçün sağ tərəfindən yer saxlanılıb. Kombin görürsüz. Kombisi, radiatorları, kamera sistemi, hər bir şeyi var dostlar, hər bir şeyi. İnternet xəttinə kimi var. Pəncərələr gördüyünüz kimi görürsüz. Şəbəkədir, panoramadır. Baxın. Geniş balkonu var. Balkondan da mətbəxə, mətbəxdən də balkona keçmək olur. Evin də ətrafı yaşayış yerləridir. Həyətini göstərim sizə. Buyurun dostlar. Baxın. Belə bir evdir. Dama çıxmaq üçün yuxarıda yer saxlanılıb. Yəni yer qoyulub. Bura evin koridorudur. Gördüyünüz kimi radiatorları hamısı var. Hamam tualetin aksesuarına kimi var dostlar. Baxın. Hamam tualetidir. Bütün aksesuarları yerindədir. Yəni var. Burada bir yataq otağıdır. Hı. Bir yataq otağıdır. Yataq otaqları da ki genişdir. Baxın. Burada ikinci yataq otağıdır. Prosta bilmirəm də işıqsız necə düşəcək, lampiska xarab olub. Baxın. Baxın. Baxın dostlar. Bax. Radiatorlarda gördüyünüz kimi yerindədir hamısı. Hamısı yerindədir. Mətbəxi göstərim, sonra zalı göstərəcəm. Baxın dostlar. Bura mətbəxidir. Çox gözəl evdir, çox qəşəng evdir. Əla evdir, yəni qiymətinə görə superdir. Dostlar, evimizin satış qiyməti 85 min manatdır. Amma nağd alıcıya dostlar, nağd alıcıya qiymətdə endirim olunacaq. Çox gözəl endirim olunacaq dostlar. Əlaqə saxlayarsınız. Qiyməti yenə deyim 85 min manatdır. Paket kupçalı, 3 otaqlı, 2 sotun içində tikilib. Ünvan Məhəmmədi qəsəbəsi. Abşeron rayonu Məhəmmədi qəsəbəsində dostlar. 3 otaqlı həyət evidir. Sağ olun, salamat qalın.